Xaricdən Azərbaycana gətirilən 22 ton xörək duzunda nöqsanlar aşkarlanıb. Bu barədə 3 nöqtaza Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinə məlumat verilib. Bilək ki, İvenax General Frading MMC-nin Pakistandan ithal etdiyi SS Brathers şirkətinin istehsalı olan ümumi çəkisi 22.29 ton xörək duzu məhsuluna Agentliyin müfəttişlərinin keçirdiyi baxış zamanı götürülən nümunələrin müayinələri nəticəsində məhsul partiyasında yodun miqdarının normadan aşağı olduğu bir aşkarlanıb. Aşkar edilmiş farkla bağlı qanunvericiliyə uyğun müvafiq tədbirlər görülüb.